Park Yasamalda tikinti təmir işləri sürətlə davam edir. İşlərin hansı mərhələdə olduğu barədə daha ətraflı Kristal Xəbərdən məlumat alaq. İndi isə Kristal Xəbər vaxtıdır. Gəlin Park Yasamalla yaxından tanış olaq. Zəhmət olmasa bu kompleks yerləşdiyi ərazi haqqında bizə ətraflı məlumat verin. Park Yasamal, Yasamalda 3 saylı asan xidmət mərkəzi yaxınlığında yerləşir. Kaktus adlanan ərazidən layihəyə çəkilən yeni yol ilə layihənin yerləşməsi daha da əlverişli olacaq. Park Yasamalda inşaat prosesi hansı mərhələdədir? 10 binadan ibarət olan birinci mərhələdə dəmir-beton konstruktor işləri 90% tamamlanıb, 10-cu mərtəbəyə qədər isə hörgü işləri yekunlaşıb. Əksər binalarda fasad işlərinə başlamışıq və paralel olaraq santexnik və elektrik işləri görülür. Yaxın günlərdə landşaft infrastruktur işlərinə start veriləcək.